Başlayabiliriz. Bir saniye Teres bize hazırlık. Bana bakarsan da başlıyorum server'a. Salam yılan havuzu. Ne canına girebilirler mi? Ne kadar da ben girebilirim. Olur. 5 sene 10 başı. Başlayabilirim. Salamlayıram hamınızı. Bugün sizi burada davet eləməyimizin səbəbi VİP partiyasının sədri Əli Əliyevin Təcridxanada məruz qaldığı təzyiqləri ictimailəşdirmək üçün sizləri bura dəvət eləmişik. Bu barədə təfərrüatı ilə sizə məlumatı partiyanın aparat rəhbəri Əflatun müəllim verəcək. Buyurun, Əflatun müəllim. Hörmətli tədbir iştirakçıları, hörmətli sayğılı media nümayəndələri, hər birinizi salamlayıram, hər birinizə iştirakinizə görə minnətdarlığımı bildirirəm. Ümumiyyətlə, son iki gün ərzində istər siyasi partiyalar rəhbərlər tərəfindən, istər hüquq müdafiəçilər tərəfindən, istərsə də media nümayəndələr tərəfindən Əli Əliyevin həbsdəki həyatının yeni motivləri ilə bağlı olan məlumatları cəmiyyətə çatdırdığınıza görə hər birinizə minnətdarlığımı bildirirəm. Sadəcə olaraq bugün Canan xanımın qeyd etdiyi kimi daha çox məlumat əldə etmək, daha çox ictimai diqqəti həbsin və baş verən bugünkü hadisələrin motivlərinə ictimaiyyətin nəzərini cəlb etmək üçün biz bugünkü mətbuat konferansını keçirmək qərarına gəldik. Əslində qalanda 2022-ci ilin yanvar ayının 13-dən Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevə, son vaxtlar isə onun ailə üzvlərinə, partiyadaşlarına tətbiq olunan təzyiqlər sanki hakimiyyətin və məhkəmə sisteminin Əli Əliyevə qarşı təzyiq mexanizmində bir Guinness-in rekordlar kitabına düşmək siyasətindən xəbər verir. İki gün bundan qabaq da mətbuata açıqlamamda mən yanvar ayının 13-dən bəri 17 məhkəmə prosesinin olduğunu qeyd etmişdim. Bugün dostlarla bir daha dəqiqləşdirəndən sonra məlum olub ki, bu məhkəmələr 17 yox, 19 imiş. Hətta bu 19 məhkəmə iclasının hər birində baş verən ədalətsizliklər, qanunsuzluqlar, Əli Əliyevə qarşı, bütövlükdə siyasi partiya liderinə qarşı baş verən haqsızlıqlar, bir daha onu söyləməyə əsas verirdi ki, bu proseslər dayanmayacaq, bu proseslər ardıcıl şəkildə davam etdirəcək. Biz düşünürdük ki, bəzən düşünürdük ki, yox, nəhayət ki, hakimiyyətin rəsmiləri, hüquq mühafizə orqanlarının rəhbər strukturlarında oturan şəxslər heç olmasa bircə dəfə özləri özlərinə dur siyas sözünü işlədəcəklər, özləri özlərinin qarşısında bir hesabat verib, bu haqsızlıqlara, bu ədalətsizliklərə özləri tərəfindən son qoymağa çalışacaqlar. Amma son iki gün, üç gün hadisələr göstərir ki, bu negatif hallar davam edir. Bu proseslər, prosesləri ardı şəkildə davam etdirmək istəyən insan və yaxud insanlar var. Mən qısa bir, iki gün qısa bir analizindən verməmişdən əvvəl, bir qədər 10 gün əvvəlki prosesə qayıtmaq istəyirəm. Mətbuatdan artıq bəzilərinizə məlumdur. Ola bilsin, məlumat ala bilməyənlər bilsinlər ki, ailəsi ilə Əli Əliyevin sonuncu görüşü avqust ayının 21-də olur. Və avqust ayının 21-dən sonra bu görüş
ve telefon alakalarına artık son koyulur. 22'sinden sonra ümumiyyətle rabite sisteminde tamamıyla kesilme baş verip ümumi narahatçılığı hissederek biz aile üzvlərindən bir nəfərinə xahiş etdik ki heç olmasa bir həbsxana ilə əlaqə saxlansın və avqustun 25-də ailə üzvlərindən biri həbsxanaya gedib və orada deyiblər ki narahatçılığa heç bir əsas yoxdur. Sadəcə olaraq telefon rabitə sistemində nasazlıq olduğuna görə bütün binada, təcrizxanada ona görə də əlaqə saxlamaq mümkün deyil. 28-də bazar günü ailə üzvlərinin yenə də bir qismi yaxınları hər dəfə olduğu kimi bazar günü görüş almaq üçün yenidən Kürdaxanın təcrizxanasına gediblər. Bu dəfə də görüş cəhdi baş tutmayıb, ümumi güya anlatma belə olub ki, binada, kütövlükdə, təcrizxanada dezinfeksiya işləri aparılır və 3 gündən sonra, yəni 31-də, avqustun 31-də Əli-Əliyevlə görüşə gələ bilərsiniz. Təbii ki, dezinfeksiyanın müddəti yəqin 3 gündür, 3 saatdir, 4 saatdir, 5 saatdir. 3 gün müddətin 3 gündən sonra yenidən görüşə görüşün güya tətbiq bəri başdan hamı bilirdi ki, bu absurd fikirlərdən ibarətdir. Ayın 30-unda, yəni dünən yox, sıra günü vəkili Əli müəllimlə razılaşdırmış formada görüşə cəhd edib, lakin hər hansı bir sənədlərin güya olmaması üzündən Əli müəllim vəkilinə Əli müəllimlə görüşməyə icazə verməyiblər. Və ən başlıca hadisələr isə ayın 31-dən sonra baş verib. 31-dən sonra bu hadisələrin birbaşa izləyicisi olan hörmətli Elçin bəy Rəhimzadə yəqin ki bu məsələlərlə bağlı sizə daha geniş məlumat verəcək. Sadəcə mən bu motivləri sadalamaqla fikrimi nəyə çatdırmaq istəyirəm. Vətəndaş və İnkişaf Partiyası 8 ay müddətində Əli Əliyevin azadlığı uğrunda bütün hüquqi müstəvilərdə mübarizələrdən istifadə edib. Bu müddət ərzində 2-3 dəfə biz Bakı Şəhər İcra Hakimiyyətinə piketlər keçirmək üçün müraciət etmişik. Lakin bu piketlərin keçirilməsində Bakı Şəhər İcra Hakimiyyəti rədd cavabı verib. Təbii ki, mətbuatda, müəyyən görüşlərimizdə, mətbuat konferansında, digər tədbirlərdə biz bu məsələni ictimaiyyətə geniş şəkildə işıqlandırmağa çalışmışıq və müsbət amillərini də görmüşük. Təbii ki, Əli müəllimin azad olması istiqamətdə yox, ictimaiyyətdən rəy mənasında müsbət amilləri görmüşük. Amma düşünürəm ki, hakimiyyət bircə şeydə geniş zəmində başa düşməlidir. İstər partiya üzvlərinin, istər onun ailə üzvlərinin, istər Əli bəyə partiya üzvü olması da Əli bəyə simpatiyası olan minlərlə insanın artıq narazılığının hansı həddə çatdığını da əvvəl-axırı başa düşməlidir. Və düşünürəm ki, əgər Əli Əliyevin azad olunması istiqamətində hakimiyyət ədalətli addımlar atmazsa, hakimiyyət bu qanunsuzluğa son qoymazsa, onda biz partiya olaraq daha radikal tədbirlərə əl atmış olacaq. Təbii ki, bu tədbirlər özü də qanun müstəvisində olacaq, amma daha geniş aspektlərdə bizim narazılığımız, Əli bəyə yaxın olan insanların narazılığı daha geniş atmosferdə özünü yüzə verəcək. Mənim deyəcəklərim bu idi və dünən sıra gün baş verən olaylarla bağlı düşünürəm ki, Elçin bəy daha geniş məlumat verə biləcək, çünki o hadisələrin gedişində istər Sabunçu rayon polis şöbəsində, istərsə də Kürdaxanı təcrizxanasında o hadisələrin ən fəal izləyicilərindən biri olub. Ona görə də mən sözü Elçin verirəm. Təşəkkür edirəm, salamlayıram hər kəsi. Deməli, Əflatun müəllim tarixlərə toxundu. Mən sadəcə istəyirəm ki, bir məqamı diqqətinizi yetirim. Ayın 25-i, deməli, ailə üzvlərindən biri gedib orada nəyə görə rabitə əlaqəsi saxlamadığını soruşanda, orada bildirmişdilər ki, bura xüsusilə diqqət yetirin. Demişdilər ki, Əli Əliyevin deməli, həbs müddəti çəkdiyi korpusda deməli, rabitə problemi var. Daha sonra ayın 28-i biz ailəsi ilə bir yerdə ora gedirlər. Oranın əməkdaşlarından biri dedi ki,
Gələndə yolda gördünüz, orada texnika var idi, yeri qazmışdılar. Bəli, həqiqətən biz o Kürdaxanaya gedən yolda ağır texnikanı gördük. Sadəcə olaraq biz qayıdanda nədənsə həmin yerdə nə qazıntı işləri aparılmamışdı və həmin texnikada yox idi. Biz 15 dəqiqədə, yəni orada çox cavabı alandan sonra geri qayıtdıq və nədənsə 15 dəqiqədən sonra həmin texnika yox idi. Və ilk əvvəl verilən məlumatla bir-birinə ziddiyyət təşkil edildi. Orada bildirilmişdi ki, yalnız Əli Əliyevin qaldığı korpusda bu problem var. Amma sonradan məlum oldu ki, sən demə bütün Kürdaxanı təhsilxanasında bu problem var. Və orada bizə dezinfeksiya ilə bağlı məlumatı verəndə həmin əməkdaş. Biz soruşduq ki, yaxşı, niyə görə siz bizə 3 gün sonra gəlin deyirsiniz? Çünki bundan əvvəl belə bir hadisə baş vermişdi, dezinfeksiya olunmuşdu və bizə dedilər, axşama qədər gözləyin, saat 4-5-ə biz sizi buraxacaq içə. Və elə olur ki, bunlar cavab verə bilmirlər və biz ailəsi ilə qərara gəlirik ki, orada səs-küy salmayaq, problem yaratmayaq. Bəlkə də doğrudan da rabitə problemi var və deyirik ki, 3-cü gün gələrik. Bu problemlə bağlı biz vəkilinə müraciət edirik. Vəkil deyir ki, mən sabah test verib yanına gedərəm. Və mənimlə bir yerdə gəlirik, yaxınlaşırıq Kürdaxana təcridxanasına. Orada Toğrul Babayev içəri daxil olur və ona da deyirlər ki, siz Əli Əliyevlə görüşə bilməzsiniz. Səbəb kimi onu göstərirlər ki, apellyasiya məhkəməsi artıq öz qərarını verib və vəkilin orderi apellyasiya məhkəməsinə qədər olduğuna görə Ali Məhkəmədən yeni bir order təqdim olunmalıdır və məktub təqdim olunmalıdır. Toğrul Babayev haqlı olaraq bildirir ki, mən ümumi bütün məhbuslarla yəni görüşmək üçün məktub təqdim eləmişəm. Təəssüflər olsun ki, ona deyirlər ki, yox, alınmır və o təcridxana rəhbəri Elnur İsmailovun yanına daxil olur və ona öz etirazını bildirir. Elnur bəy deyir ki, gedin həmin sənədləri gətirin, gəlin görüşün. Sual olunanda Elnur bəyə ki, niyə görə rabitə əlaqəsi saxlanmır? Elnur bəy deyir ki, 2 gündür ki, təcridxanada problem yaşanır. Təsəvvür eləyin. Artıq 10 gündür, 9 gün idi həmin gün. 9 gündür əlaqə saxlamayan, deməli, Əli Əliyevlə bağlı Kürdaxana həbsxanasında, təcridxanasında təsəvvür edin, 3 ayrı-ayrı versiya bizə səsləndirildi və sonunda da deyildi ki, 1-2 gündür ki, problem yaşayırıq. Ona bildirəndə ki, artıq 9 gündür ki, Əli Əliyev əlaqə saxlamır. O bildirdi ki, mən sizə dediyim sənədləri gedin, gətirin, sonra müzakirə apararıq Əli Əliyev barədə. Bu artıq şübhə doğurdu və biz bütün sənədləri yenidən əldə etmək üçün getdik Toğrul Babayevlə və həmin günü biz, şəxsən mən özüm canlı yayımı açdım və digər həmkarlarımız məlumatı bildirdi. Eləcə də partiya olaraq BMT-nin Bakı ofisi, Ombudsmana, Prezident Administrasiyasına məlumat veriləndən sonra axşam radələrində Sabunçu rayon polis idarəsinin əməkdaşlarından biri ailəsinə, Əli Əliyevin ailəsinə zəng vurub bildirib ki, bəs sabah yaxınlaşın, nəyə görə soruşanda bildiriblər ki, Əli Əliyevin qaldığı kamerada insident yaşanıb və buna görə də siz bura gəlməlisiniz. Digər suallara ümumiyyətlə kateqorik olaraq cavab verməkdən yayınıblar. Biz təbii olaraq bazar gün, üçüncü günə denk gəldiyinə görə biz ailəsi ilə bir yerdə, çünki bizə demişdilər ki, üçüncü gün gəlin. Getdik yenidən təcridxanaya, səhər saat 10 idi, biz oradaydıq və bizi buraxmadılar. Yenə də bizə yox dedilər və Elnur İsmailov küçədə dayanmışdı, özü qəbul edirdi vətəndaşları. Və qardaşına sərt şəkildə bildirdi ki, mən sənə deyirəm, get Sabunçu rayon polis idarəsinə, oradan təqdimat versinlər, gəl bura. Biz vəkili götürüb getdik ora və orada məlum oldu ki, mən təşəkkür edirəm Canpolad müəllim, həmin istintaq aparan şəxs, özü bizlə durdu, gəldi Kürdaxanaya və o bildirdi ki, biz təqdimatı biz verməli deyilik. Çünki cinayət işində Əli Əliyev təqsirləndirilən şəxs kimi adı hallanmır. Onun dediyinə görə şahid qismində adı keçir və bizlə bir yerdə gəldi, dedi ki, təcridxana özü bu şəraiti yaratmalı ki, siz görüşməlisiniz. Və gəldik biz ora, məlum oldu ki, yəni şikayətdə belə yazılıb ki, Əli Əliyevlə bir kamerada olan şəxs şikayət ərizəsində bildirib ki, güya Əli Əliyev onu hücum çəkib, onun boğazından yapışıb boğmaq istəyib və başına şüşə alətlə, qatıq şüşəsi ilə başına vurub. Avtomatik sual meydana çıxır ki, qatıq şüşəsi Kürdaxana təcridxanasına keçə bilməz. Niyə görə bu ifadə işlədildi orada və bu təbii ki, suallar meydana gətirir. Eyni zamanda Əli Əliyev və Toğrul Babayev şəxsən görüşüb və Əli Əliyev bildirib ki, mən ümumiyyətlə əlim dəymib, ümumiyyətlə mən bu insidentdə iştirak eləməmişəm.
Bu şəxs girib içəri və onu da xatırladım ki, 6 aydan çoxdur ki, bu şəxs Əli Əliyevlə bir kamerada qalır. Belə loru dildə desək, Əli Əliyevə qulluq eləyir və onun çörəyini yeyir, yəni şəxsdir. Və girdi kameraya, başladı özünü döyməyə ki, mənim müddətimi artırırlar, mənim işim üstünə iş verirlər və əməli başlı isterik bir vəziyyətdə ölüm yerə. Və daha sonra məlum olub ki, hardansa Şüşə meydana gəlib, hardansa Əli Əliyev güya deməli, Şüşə butulka ilə bu şəxsin başına zərbə yetirib, filan filan. Əli Əliyev təbii ki, bununla bağlı öz fikirlərini deməli, vəkilə dedi, ərizə yazılıb verilib, istər istintaqçıya, istərsə də Kürdəxanı Təcridxanasının rəhbərliyinə və xüsusi bir məqam. Artıq ikinci dəfədir ki, Əli Əliyev həyatı təhlükə ilə bağlı mesaj göndərir. Əli Əliyevin həyatı təhlükədədir. O, deməli, baş prokurora, Dövlət Təhlükəsizlik Xidmətinin rəhbərliyinə, eləcə də Nazirliyinə məktub yazıb. İndi partiyadaşları onu təqdim eləyəcəklər ona. Xüsusilə vurğulayıb ki, həyatım üçün çox böyük təhlükə var. Mənim yerimi dərhal dəyişdirsinlər. Mənim səhhətimdə çox böyük problem yaranıb. Çünki 10 gündən artıqdır ki, ona dərmanlarını vermirlər və təbii olaraq ailəsi də bu dərmanları ötürə bilmir ona. Çox ciddi sağlamlıq problemi var və dərhal ciddi şəkildə yoxlanılması, səhhətinin yoxlanılması və eyni zamanda da dərhal yerinin dəyişdirilməsi tələbi qoyub ortalığa və indi inşallah biz bugün səhər tezdən ailəsi danışıb, Qırmızı Xaç Cəmiyyəti ilə danışıb, eləcə də ombudsman aparatına təşəkkür edirəm. Çünki bizim biraz işlərimizin dünən yüngülləşməsinin səbəbkarı məhz Səbinə Əliyev oldu, ombudsman oldu. Çünki biz onların zənginə qədər, biz demək olar ki, Təcridxana rəhbərliyi ilə münasibət qura bilmirdik. Çox sağ olsun ki, onların zəngindən sonra hətta özləri çağırdılar, şikayət də elədilər ki, niyə siz bizdən zəng eləyib şikayət eləyirsiniz. Və ən nəhayəti hər kəsdən xahiş edirəm, bu məsələni ciddiyə alaq. Bir insanın taleyindən gedir söhbət. Onun yerində hər birimiz ola bilərik və heç kim də sığorta eləmir ki, biz olmayacaq onun yerində. İnsanın ciddi olaraq təhlükəsi var. Hər kəs bu məlumatı yazsın və buradan elə efir vasitəsilə də müraciət edirəm baş prokurora, eləcə də Dövlət Təhlükəsizlik Xidmətinin rəhbərinə və Ədliyyə Nazirliyinə ki, bu məsələ ciddi nəzarətdə götürsün. Və xüsusi bir məqamı da qeyd edeyim. Həmin gün ayın 30-u biz bu məsələni ictimailəşdirəndən sonra Penitensiyar Xidmətinin rəhbərliyindən belə bir açıqlama gəldi ki, Təcridxanada bütün telefon danışıqları və görüşlər qanunvericiliyə uyğun olaraq həyata keçirilir. Heç bir məhdudiyyət yoxdur. Əli Əliyevin sağlamlığına bağlı deyilənlər cəfəngiyatdır. Baxın, Elnur İsmailov deyir ki, 2 gündür rabitə problemi var. Onun əməkdaşları deyir ki, 1 həftə deməli problemi var və penitensiyar xidmət rəsmi məlumatında bildirir ki, heç bir problem yoxdur. İndi qərarı cəmiyyət özü versin, insanlar özü versin. Məndən bu belə başa düşdük ki, artıq o dava falan yaratmaqdan məqsəd Əli Əliyevə yenidən bir cinayət işi açmaqdır. Bəli, Əli Əliyev özü bununla bağlı vəkilinə bildirib ki, mənə qarşı növbəti qondarma 4-cü cinayət işi açmaq istəyirlər. Loro dildə deyək, məni sındıra bilmirlər və ona görə də artıq 4-cü, belə deyək, o bunu da deyib ki, yadınızdadırsa o demişdi ki, mənə zəng eləyib demişdilər ki, bu cinayət işlərindən çox olacaq. Və bu 4-cü növbəti cinayət işidir ki, açmaq istəyirlər. Ona görə də həyəcan təbiri çalırıq, həm həyatı ilə bağlı, həm də bu növbəti qondarma işlə bağlı. Mən üzr istəyirəm Elçin bəy sözünü bir əlavə edim. Əli müəllimin ailəsi ilə telefon əlaqəsi saxlamamasının bir belə deyək ki, fəsadlarından biri də ondan ibarətdir ki, Əli müəllim 10 günə yaxın bir müddətdə ailəsinə xəbər göndərə bilməyib ki, ona lazım olan dərmanları göndərsinlər. Ona görə də son bir həftədir Əli müəllim evdən həmin dərmanları ala bilmədiyini görə bu da təbii ki, onun səhhətində müəyyən problemlər yarada bilər. Mən böyük məmnuniyyətlə sözü Əli Əliyevin Hüquqlarını Müdafiə Komitəsinin sədri Mavini Rüfət Bəyə verirəm. Buyurun. Təşəkkür edirəm. Həqiqətən də vəziyyət bu aidlərdən vasitələrdən istifadə olunubdur. Amma tamamilə qanunsuz motivlərlə cəmiyyətdən təcrid olunan
BİP sədri Əli Əliyevin hüquqlarını bərpa etmək onun hüquqlar müdafiə komitəsinin müəssisə olmur. Çünki bu ölkədə hüquq qaydası mövcud deyil. Çünki hamımıza bəllidir də, yəni istintaq korpusu, məhkəmələr, müstəntiq, prokuror, bunlar hər biri siyasi hakimiyyətin əlində bir alət funksiyasını yerinə yetirir. Və onu da söyləyim ki, hazırki mətbuat konfransını şərtləndirən səbəblər məndən ötürü təcrübəli deyil. Son 9 ay ərzində Müdafiə Xəyatı İnsan Haqları Təşkilatı olaraq dəfələrlə həm şifahi nitiklərimizdə, eyni zamanda yazılı mövqələrimizdə söyləmişik ki, əgər VİP sədri Əli Əliyev hakimiyyətlə bu və ya digər siyasi uzlaşmada olmazsa, bir yox, bir neçə cinayət işi qatılmaz olacaq. Amma onu da söyləyim ki, Azərbaycanın müasir tarixində Əli Əliyevin ətrafında cərəyan edən proseslərin bənzəri olmayıb ki, bir ilə də uzun müddət deyil, 9 ay müddətində hakimiyyətin tənqidçilərindən biri, müxalifət partiyasının sədri Əli Əliyev 4 dəfə mühakimə olunur. Artıq mənə qədər prosesin detalları barədə Müdafiə Komitəsinin digər üzvləri məlumat verdi. Qısaca onu bildirirəm ki, yəni Azərbaycanın istintaq təcrübəsinə üzrə Əli Əliyev şahid qismindədir. Bu da təbii ki, şantaj prosesinin ilkin mərhələsidir. Əgər Əli Əliyev hökumət emisarlarının tələblərini yerinə yetirməzsə, şahid statusu avtomatik olaraq təqsirləndirilən şəxs statusu ilə əvəz olunacaq, əlavə cəzalar qaçılmaz olacaq. Bu səbəblər barəsində də mən açığı ilə bu mətbuat konfransına gəlmədən öncə məlumat vermişdim, sosial şəbəkə üzərindən müraciət eləmişdim cəmiyyətin ayrı-ayrı segmentlərinə, xüsusilə də hazırki vəziyyətdə demokratiya üçün səy göstərən siyasi partiyalara və onların rəhbərlərinə müraciət eləmişdim ki, narahat olsunlar və hazırda da elə mətbuat konfransı vasitəsilə xitab edirəm ki, narahat olsunlar və müdafiə işində maksimum diqqət etsinlər. Çünki burada mən düşünürəm ki, prinsipial olaraq müxalifət partiyasının rəhbəri Əli Əliyev müdafiə olunmalıdır. Burada şəxsi münasibətlər, müəyyən umuksüslər, hansısa ziddiyyətlər və s. ola bilər. Amma faktlığında qalır ki, müasir dövrdə Əliyev hakimiyyətinin zamanında onu tənqid edən partiyanın rəhbəri 4 dəfə mühakimə olunur və deməliyəm ki, nə cəmiyyət, nə siyasi və hüquqi mərkəzlər, nə sivil toplum təmsilçiləri uyğun surətdə müdafiə işini qurmur. Yəni, Əli Əliyevin siyasi kimliyini yox, onun pozulan, çox ağır formada tapdanılan hüquqlarını layiqli formada deməli, təmin etmir. Və şübhəsiz ki, burada hüquq adına bir sürəsi yoxdur. Bu sırf siyasi təlimat əsasında baş vermiş cinayət aktıdır Əli Əliyevin özünə qarşı. Yəni, qısa və konkret olaraq bu dövlət hakimiyyətinin rəhbərliyində təmsil olunan şəxslərin, Prezident administrasiyasında fəaliyyət göstərən müşavirlərin, köməkçilərinin bir avası da rəhbərin İlham Əliyevin göstərişini yerinə yetirməsidir ki, Fikrət Məmmədova və Ceyhun Həsənova göstəriş veribdir. Ceyhun Həsənov da Əli Əliyevlə bərabər bir kamerada saxlanılan dustağı çağırıb yanına, ya özü ya da kimsə indi bir salib Bakı İstinad Təzirxanasının rəisi Elnur İsmailova tapşırıq verib ya kiməsə. Mən inana bilmərəm ki, 6-7 ay ərzində Əli Əliyevlə bir kamerada saxlanılan bir şəxs arasında ziddiyyət olsun. Bu, göstəriş əsasında quraşdırılmış bir səhnədir ki, indi bilmirəm orada özünə hansı xəsarətlər getirib və hamımızın yaxşı tanıdığı ziyalı, pedagog, alim güya Əli Əliyev hansısa bir cinayətkarla güya orada əlbəyək. Bu, absurd inanılası məsələdir. Bundan sonra penitensiyar xidmətinin mətbuat xidməti, ümumiyyətlə bu məsələ ilə bağlı rəsmi açıqlama verən istənilən mövqe məndən ötürü inandırıcı olmayacaq. Həm də təcrübə də var da, əzizimiz. Bu ilk təcrübə deyil, axı buna qədər təcrübələrimiz var da. Biz xatırlayırıq Mehman Hüseynovu. Biz xatırlayırıq Məmməd İbrahimi. Hansı ki, onlar da qanunsuz surətdə cəza çəkdiyi müddətdə yenə də saxta ittihamlarla növbəti cinayət işinə məruz qalmışdı. Yəni, təcrübələr bizi belə deyək də, bu mövqeyə səsləyir ki, hazırda da Əli Əliyev məhz siyasi hakimiyyətin göstərişi əsasında bu münasibətlə üzbəüz qalıbdır. Əli Əliyevin burada iki yolu var. Mən açıq deyəcəm, yəni mənim düşüncəmə görə də. Ya hakimiyyətin göstərişi ilə durub İlham Əliyevə yalvarış dolu müraciətlər etməlidir.
dırnaqarası peşmançılıq noktalarını ortaya koymalıdır. Xahişlər, yalvarışlar ortaya koymalıdır. Ya da iradəsini nümayiş edib bu prosesi başa vurmalıdır. Mən indiki halda çox təəssüf, nə qədər səslənsək də biz beynəlxalq təşkilatlara, xarici ölkələrin burada fəaliyyət göstərən diplomatik korpuslarına, insan haqları sahəsində fəaliyyət göstərən möhtəbər təşkilatlara, eyni zamanda ölkənin daxilində siyasi mərkəzlərə, hüquq müdafiəçilərinə, sivil topluma nə qədər səslənsək də ortada bir şey yoxdur. Burada mən vəziyyəti süsləmək istəmirəm, ay böyük dəstək filan. Burada qalib gəlsə, çox təəssüf ki, müəyyən mənada deyirəm, Əliyevin iradəsi ola bilər. Məndən bu qədər, mən düşünürəm ki, hər halda problemin mahiyyətinə dair öz fikirlərimi açıq formada çatdıra bildim, hansı ki buna ehtiyac var. Yəni burada hansısa müstəntiqi, hansısa istintaksını, sabunçu polis idarəsini, nə bilim, Kürdaxandakı təzxananın rəisini filan iddiam eləməyə müəyyən mənada əsas da yoxdur. Siyasi hakimiyyət göstəriş verib və bu gün də bu icra olunur. Və bu, bir daha onu da təkrarlayıram, onsuz da bərbad, onsuz da eybəcər, onsuz da bədnam olan Azərbaycanın siyasi və hüquqi sifətini daha da pis bir vidə gətirib çatdırır ki, bugün öz tənqidçinlə sən argumentasiyanın dili ilə danışıb onu susdura bilmirsən, 9 ayın ərzində 4 dəfə mühakimə edirsən. Bu sadəcə olaraq utanc gətiriləsi bir məsələdir. Yəni utanmalı bir prosesdir bu sadəcə olaraq. Minnətdarım Rüfət bəy. Çox sağ olun. Hörmətli namizəd bəy. Çox sağ olun. İnkişaf Partiyasının sədri Əliyevinə baş verən sonuncu insidentlər çox təəssüf hiss olunur. Görünən odur ki, hakimiyyət hətta azadlığının əlindən aldığı şəxsi də rahat buraxmaq istəmir. Bugün ölkəmizdə baş verən hadisələr, yəni hakimiyyətin öz başınalığı, əslində hadisələr, bütün hadisələr məhz buradan doğur, özünün pik nöqtəsinə çatıbdır. Artıq hakimiyyət atdığı addımların məsuliyyətini elə bir anlamır. Öz oponentlərinə qarşı əlindən gələn hər şeyi edir. Belə baxanda insanın azadlıqdan məhrum edilməsi, onun uydurma ittihamlarla həbsə salınması əslində qanunda sonuncu ən ağır bir təsir vasitəsidir. Bundan uyanı yoxdur. Lakin görünən odur ki, hakimiyyət heç bununla da kifayətlənmək istəmir. İnsanın həbsə saldıqdan sonra, bugün ölkəmizdə belə baxanda, vizual baxanda hakimiyyət təmsilçiləri heç nədən çəkinmədən, ictimai rəyə heç bir reaksiya vermədən cinayət törədirlər. Baxırsan, nazirdir, ən böyük məmurlardır, ölkə büdcəsini talayırlar, mənimsəyirlər, dağıdırlar. Elə bil ki, buna nəzarət etməli orqanlar göz yumur. Digər ağır cinayətlər törədirlər. O cinayətlərin biri də heç bir təqsiri olmayan insanı siyasi baxışlarına görə həbsə almaqdır. Ən ağır cinayətlərdən biridir. Hakimiyyət orqanlarının törətdiyi saysız-hesabsız cinayətlər qalıb bir tərəfə, öz siyasi baxışlarına görə insanları tutub dama basırlar. Belə çıxır ki, bu ölkədə hakimiyyət bir məqsəd güdür. Ölkənin nə qədər dağıdırsan dağıt, hansı cinayətlər törədirsən törəd, yalnız mənim hakimiyyətimə qəsd eləmə. Yəni, hakimiyyətin əsas məqsədi öz ömrünü uzatmaqdır. Bütün vasitələrdən istifadə etməklə ömrünü uzatmağa çalışır. Əlbəttə ki, bunun birinci addımı da öz oponentlərinə qarşı qanunsuz üsullarla, qanunsuz vasitələrlə, şərlə, böhtanla mübarizə aparmaqdır. Kişiliklər də çatmır ki, öz oponentlərinə qarşı kişi kimi çıxıb qarşılaya deyərlər ki, biz sizəni, bax, budur, bizə tənqid etdiyə görə, bizə oğru dediyinizə görə tutub dama qoyuruq. Yox, yoldan keçən ayrı-ayrı insanları, şərəfsiz insanları öyrədirlər, dirəndirirlər şərəfli insanların üzünə, partiya sədirlərinin üzrə, siyasi xadimlərin üzünə onları həbsə salırlar. Onlara da kişi, ansız da bu biz görürük də, hüquqşünaslar bunu daha yaxşı bilir, Rüfət bəy də bunu xüsusilə qeyd edir. Baxırıq da, bu, gündən günə ölkədə elə bir ağır vəziyyət bərqərar olunubdur ki, ümumiyyətlə, baxanda əslində qalan dünyada analoqu olmayan bir vəziyyətə gəlib çıxmışıq.
10 milyon əhalisi olan bir ölkə, bir qrup quldur şəxsin əlində əsirə çevirilib. Ölkənin bütün sərvətlərini talayırlar. İstədikləri cinayətləri törədirlər. Sən onu qalxıb üstünə deyəndə ki, bəsdir da bu ölkəni sən taladın. Qazilərə bir baxın gör nə vəz istədilər. Əgər bu ölkənin hakimiyyəti, idarəçiliyi 20-30 min qazinin həyat şəraitini yaxşılaşdırmağa qadir deyilsə, bu 10 milyon əhalini bu necə idarə edəcəkdir? Biz nə qədər susmalıyıq gördüklərimizə? Bizim gözümüzün qabağında varlı bir dövlət olan Azərbaycan xaraba günə qalıbdır. Bax, bu dəqiqə Qarabağın yenidən qurulması, bərpa olunması infrastrukturun adı ilə dövlət vəsaitinin amansız bir şəkildə talanması gedir. Harada qurt var, canavar var, oğru var, soxulurlar o prezident aparatına, oradan hansısa tender alırlar. Orada işləyənlər, hətta o adamların özləri, fəhlələr, orada baş verən elə hadisələrdən danışırlar ki, 100 manatlıq görüləcək bir işi 100 min manat yazıb götürürlər. Burada isə ayrıca uşaq pulunu verməyə gücləri çatmır, iş yerləri açmağa gücləri çatmır, qazilərin qayğısına qala bilmirlər. Bütün bunlar barəsində də biz bunların sifətinə əgər deyiriksə ki, siz oğrusunuz, bir gücləri çatır ona hərbi diktaturanı, hərbi rejimin köməyi ilə insanları türbəyə doldurmaq. İnsanları əvvəlcə istəyirlər sustursunlar, ona hədə qorxu gəlirlər, fiziki zorakılıqlara məruz qoyurlar, görürlər alınmır, tuturlar dama basırlar, görürlər orada alınmır, başqa həbs yerində onun barəsində cinayət qondarırlar. Məqsəd isə bir dənədir, dediyim kimi, bu oğru quldur hakimiyyətin zamanını uzatmaq, ömrünü uzatmaq. Ancaq bu mümkün olmayacaqdır. Bunlar qulaqlarını açsınlar, eşitsinlər. 10 milyon əhalini bu şəkildə istismar etmək olmaz. Bunun içərisində nə qədər sustursan da, nə qədər insanlara təsir göstərsən də, onun içərisində Ələliyev kimin, digər partiya sədrləri kimin, fəal gənclər, ictimaiyyət xadimləri kimi insanlar sizin oğru olduqlarınızı deyəcəklər. Bunu sustura bilməyəcəksiniz. Ona görə də başqa addımlar atın. Bəlkə ağıllanın. Biz həmişə deyirik, onsuz da bunlar düzələn deyillər. Bunlar düzələn deyil. Bunların törətdikləri cinayət əməlləri o qədərdir ki, bugün Ələliyev barəsində yeni bir itham uydururlar. Onu özümüz də bilirik də. Bayaq dediyim kimi, heç olmasa cürətləri çatmır ki, kişi kimin desinlər ki, siyasi var da götürdən ki, hakimiyyət nümayəndələrini, vəzifəli şəxsləri təhqir etmək, onları oğru dediklərini tutub qoymuşlama. Yox, buna da cürətləri çatmır. Törətdikləri o qlobal cinayətlərin cərgəsinə belə-belə aciz hərəkətləri də əlavə edirlər. Mən bir daha qəti etirazımı bildirirəm və ictimaiyyətdən, partiya sədrlərindən, fəallardan, hüquq müdafiəsilərindən xahiş edirəm, tələb edirəm ki, baş verən hadisələrə, ölkəmizdə baş verən hadisələrə reaksiya versinlər. Bu ölkə bir quldur dəstənin deyil, bu ölkə bizim ölkəmizdir, bizim burada haqqımız çoxdur. 10 milyon əhalinin 30 ildiki hüquqları pozulur. Bəzən bunu deyəndə deyib, o qədər demişik ki, artıq bir deyilən sözün qiyməti də, təsir də azalıbdır. Görürük də ölkədə baş verən hadisələr. Dünyanın heç bir ölkəsində belə bir əmək haqqı qonşularımız da var, keçmiş Sovet respublikaları da var, Avropa ölkələri var. Əmək haqqı ən aşağı. Pensiyalar aşağı, pensiya yaşı yüksək. İş yeri yoxdur. İnsanları ötürlər taleyin hökmünə, kim harda bir kişə çörək tapır, onunla qidalanır. Ailələri, ailələr dağılır. Nə qədər boşanların sayı artıbdır, doğum halı azalıbdır. Milli Məclis ümumiyyətlə hakimiyyətin bir quluna çevrilibdir. Orada hər gün elə hadisələr baş verir ki, Milli Məclisin o yekəlikdə belə deyək, deputatları çıxıb elə fikirlər irəli sürürlər ki, bütün cəmiyyət işini gücünü artırıb, atıb bu şəxslərin o dediyi bir andrabaydi cümlələri müzakirə edirik. Ölkəmiz çox ağır bir vəziyyətdədir, dostlar. Biz bu həyəcan təbiri tapmalıyıq. Ölkəmizdə fəaliyyət göstərən beynəlxalq təşkilatlara vəziyyət barədə konkret, real məsələləri onlara çatdırmalıyıq. Ölkə əldən gedir, mən həqiqətən bunu elə belə demirəm. Yaşayırıq, asfalt çəkirlər, binalar tikirlər, güya biz də gəlib gedirib, maşınlar şütüyür, zahiri cəhətdən güya ölkə fəaliyyət göstərir. Lakin ölkədə vəziyyətin nə qədər ağır olduğunu biraz düşünsək, görərik.
Hüquq məsələsindən danışmağa dəyməz. Hüquq ölkədə hüquq deyilən bir şey yoxdur. Bütün hadisələr, baş verənlər hamısı hüquq müstəvisindən kənarda baş verir. Bütün məhkəmələr qapalı proseslərdə keçirilir. O yekəkdə ali məhkəmə. Rüfət bəy, hüquqşünasdır, siz başa düşürsünüz. Dünyada ədalət mühakiməsinin bir nömrəli prinsipi var. Açıqlıq prinsipidir. Yəni sən əgər bu şəxsi mühakimə edirsənsə, imkan ver, mən də 50 nəfər yığım, görüm bu adamı necə mühakimə edirsən. Bunun törətdiyi cinayət nədən ibarətdir? Tuturlar bağlı qapı arxalarında. Mühakimə edirlər, istintaq aparırlar, hamısı bağlı qapı arxasında. Həbsxanada da qoymurlar ki, insan bir il insanı tutublar, orada həbs ediblər. Bəzən biz elə-belə qanaşırıq ki, bir il nədir ki? Heç bir il nədir ki? 80 il ömrünün, maksimum ömrümüzün bir ilidir. Hələ insanlar 5 il, 10 il həbsxanada yaşayırlar. Kimsən sən? Hardan gəlmisən? Sən insanları heç nədən çəkinmədən tutub qoyursan türmədə. Bir gün gələcək səndən soruşacaqlar. Qardaş, çıx cavab ver. İnsanın həyatdan, azadlıqdan məhrum edirsən. Neysən? Bunu sənə kim ixtiyar veribdir? Adam tutmaq istəyirsən, oğrular küçələrdə şütüyürlər. Get tut da. Sən bu siyasi işlə məşğul olan həkimi, hüquqşünası, elə harda ələyə düşdü, qapazlayıb qoyursan, göbüt desək, türməyə. Nədir dəl bu sənin siyasi apponentindir? Mən bir daha cəmiyyəti ölkəmizdə baş verən bu hadisələrə etirazlarını bildirmək, haqq səslərini qaldırmağa çağırıram. Sağ olun. Sağ olun. Namizəd danışdıqca mənim yadıma bir 16 il bundan qabaqki bir epizod düşdü. Hörmətli Qənimət bəyin həmən bu belə deyək, siyasi məhkəmələrin ən böyük sifarişlərini Yasamal rayon məhkəməsində məhkəmə prosesi keçirilir. Səhv eləmirəmsə 2006 ya 2007-ci il idi. Qənimət bəyin məhkəməsi gedirdi. Və orada da Namizəd bəy deyən formada bir nişanlı qız tapmışdılar, bir də o nişanlısı olan oğlan tapmışdılar. Ay Allah, Sevdiladə xanım. Bəli, tapmışdılar və bunlar ikisi də Qənimət bəydən, Qənimət bəyə qarşı iddia qaldırmışdılar. Vəkil soruşdu ki, bu xanımdan ki, necə oldu daha, proses necə oldu? Deyir, mən əlimdə gül dayanmışdım nəşriyyatın qarşısında, bu kişi üzünü tutun, Qənimət. Gəldi mənim yanımdan keçənə dedi ki, xanım siz bu güllər qədər gözəlsiz. Bunu deyəndə mənim nişanım da yaxında dayanmışdı və gəldi buna yaxınlaşdı ki, niyə bu sözü deyirsən, buna mənim nişanıma sataşsan və belə bir mübahisə düşdü, əl attı mənim nişanıma xəsarət yedirdi, köynəyin zadını da biabrisi vəziyyətə saldı. Çox-çox üzr istəyirəm əyləşən xanımlardan, jurnalist xanımlarımızdan. Arxadan bir nəfər qayıtdı, dedi ki, valla kimin xanımına desəydilər ki, sən bu güllər qədər gözəlsən, yəqin gedib onun boynunu qucaqlayıb ona minnətdarlıq eləyə bilərdi. Başa düşürəm, mən burada hansı bir cinayət motivi var ki? Bayaqları danışanda qatıl bankası məsələsi ortaya çıxıb formada. Yəni, elə absurd ittihamlar, elə absurd adamlar. Bəlkə də Əli müəllimin yanında Elçin bəy ifadə etdiyi kimi, 6 ay bir yerdə olan, onun əlim əlimdən kifayət qədər hörmət görən bir adam artıq neçə günlərdir, neçə aylardır bu prosedurla bağlı artıq öyrədilir, işlədilir və hansı formansa istifadə olmaz. Bu, insan ləyaqətin, insan varlığını alçaltmaq siyasəti də istər-istəməz bütün hallarda cəmiyyətdə olan deqradasiyanın özündən xəbər verir və çox təəssüf edirəm ki, belə hallar bu günləri daha böyük aşkarlıqla davam edir. Hörmətli Əli Hüsət müəllim, buyurun söz sizin. Təşəkkür edirəm. Müşahidə elədiklərimiz deməyə əsas verir ki və hesab edirəm ki, heç kəsdə də şübhə yoxdur ki, Azərbaycanda hüquq adında bir şey yoxdur. Hüququ çoxdan dəfn edib İlham Əliyev. Bu Əliyev Əliyevlər rejimi lap belə atasından bəri Azərbaycanda hüququ dəfn eləyibdir, yoxdur, belə bir şey yoxdur. Və bugün dördüncü dəfə artıq ardıcıl olaraq Əliyevə qarşı da bu qaldırılan qondarma cinayət işləri birbaşa təsdiq edir. Birbaşa bu dediyimi təsdiq edir. Və burada təbii ki, Əli Əliyev hər hansı bir cinayət əməlinə görə həbs olunmuyor. Əli Əliyev sadəcə olaraq bu hakimiyyətin
Azərbaycan hakimiyyətinin, onun başında duranların və dolayısıyla İlham Əliyevin və sözün həqiqi mənasında elə birbaşa İlham Əliyevin oğurluqları, Azərbaycanı zəlil günə salması, Azərbaycan insanını zəlil günə salması və Azərbaycanda ümumiyyətlə çox acınacaqlı bir durum yaratması, Azərbaycanın bütün varının, yoxunun, sərvətinin, büdcəsinin talanması istiqamətində onun rolunu ifşa elədiyi üçün bugün həbsdədir. Əli Əliyev elədiyi cinayətə görə yox, sadəcə olaraq İlham Əliyev başda olmağını mən hesab edirəm ki, Əli Əliyevə qarşı birbaşa onun göstərişi ilə və onun görə mən bir dəfə də demişəm, bir neçə dəfə də demişəm və indi yenə də təkrar edirəm ki, Əli Əliyev İlham Əliyevin şəxsi məhbusudur. Birbaşa İlham Əliyevin məhbusudur. Çünki İlham Əliyev göstəriş verməsə və hər hansı bir təhlifə razılıq verməsə, heç bir hakimin hünəri deyil ki, Azərbaycanda hünəri deyil ki, hər hansı bir İlham Əliyevin alternativi ola biləcək və özlərinə alternativ hesab elədikləri bir partiyanın, siyasi partiyanın liderini, sədrini tutub içəri qoysunlar. Bu, heç bir hakimin, heç bir hüquq mühafizə orqanının, onun rəhbərini və yaxud əməkdaşının hünəri deyil, bunu hamı bilir, bu təqsim edilməz bir faktdır. Ölkədə hakimiyyət istəyir, məhkəmə hakimiyyəti olsun, istəyir, qanunverici hakimiyyəti olsun, istəyir, icra hakimiyyəti olsun. Hamısı bir nəfərdir, o da İlham Əliyevdən ibarətdir və onun ailəsindən ibarətdir. Əli Əliyevdə İlham Əliyevin və onun ailəsinin, birbaşa İlham Əliyevin özünün məhbusudur. Əli Əliyevə qarşı törədilən bu axırıncı, bu üzr istəyirəm ifadəmə görə, bu çıxarılan ki, hoqqa var indi. Güya ki, Əli Əliyevin yaşadığı kamerada hər hansı bir insident baş verir, cinayət hesab olunan bir insident baş verir və bunu təbii ki, Əli Əliyevin əlaqələndirmək istəyirlər, Əli Əliyevi sındırmaq istəyirlər. Bu təkcə Əli Əliyevin sındırılması prosesi deyil, birbaşa mən heç şübhə eləmirəm ki, birbaşa İlham Əliyev tərəfindən göstəriş verilib ki, mütləq sındırılmalıdır. Mütləq sındırılmalıdır. Və digərləri kimi, əgər qaçıb başqaları kimi avtobusda oturası olsa və razılıq versə ki, siz deyən kimi mən avtobusda oturacam, dediklərinizi yerinə yetirəcəm və əvvəlki çıxışlarımdan, mövqeyimdən dolayısıyla yumşalma prosesini mən də hiss edəcəksiniz. Bugün, günü bugün Əli Əliyevi həbsdən buraxırlar. Bu proses, gedən proses Əli Əliyevi sındırma prosesidir. Bu, təkcə Əli Əliyevin sındırılması yox, Azərbaycan cəmiyyətinin sındırılması prosesidir. Azərbaycanın bütün gerçək müxalifətinin sındırılması prosesidir. Təkcə Əli Əliyevin yox. Əli Əliyevin timsalında bu gerçək müxalifət olan zümrənin sındırılmasıdır və onlara mesajdır ki, sizi də belə eləyərik. Əli Əliyevi sındırıb cəmiyyətə başqaları kimi o ki, görmüşük də başqalar olub. Qəhrəman kimi həbsə düşüb, sonra sındırılmış vəziyyətdə çıxıb. O vəziyyətdə cəmiyyətə ötürmək istəyir və bildirmək istəyir ki, bütün hamısı belə eləyə bilərəm. Mən o mənada Azərbaycanda mən belə deyim də bu VİP partiyası da Vətəndaş İnkişaf Partiyası da daxil olmağının hesab edirəm ki, cəmisi 4 partiya var. Bu partiyanın, 4 partiyanın liderləri, onların irəlidə gedən funksionerləri bir yerdə oturmağa bacarmalıdır. Bunu bacarmayacaqlarsa onların hər birini Əli Əliyevin vəziyyəti gözləyir. Mən onlara müraciət edirəm. Mən onlara müraciət edirəm. Boynumuza çox böyük bir missiya düşür. Bu bir ədəb də çıxa bilər, ona görə o ifadəni işlətmirəm. Amma məsələ buradadır ki,
bu partiyalar bir yerde oturmalı, bir yerde müzakirə aparmalı. Təbii ki, məndən də dörd partiya hər kəsin gözünün qabağında canlanır ki, mən kimləri nəzərdə tuturam, hansı partiyaları nəzərdə tuturam. Bu dörd partiya bir yerdə oturmasa, bu cəmiyyətin, Azərbaycan cəmiyyətinin, Azərbaycan insanının, kasıbının, varlısının, yoxsulunun, yaxşısının, pisinin, hamısının, babalı hamısı o partiyaların üzərində qalacaq. Günah həmin partiyalardadır. Məsələ buradadır ki, bu hakimiyyət getməlidir. Şəksiz, şübhəsiz bu hakimiyyət getməlidir. Amma bu hakimiyyətin getməsi üçün müəyyən şərtlər lazımdır. Həmin şərtlər üçün də istər-istəməz bu insanların, Azərbaycan insanının, Azərbaycan cəmiyyətinin, Azərbaycan kişisinin, Azərbaycan qadınının gücü bir yerə qoyub bu hakimiyyəti dəyişmək üçün fəaliyyətə keçməsi lazımdır. Bu da öz başına həll olunması deyil. Bunu stimullaşdırmaq lazımdır. Bunu stimullaşdıran ancaq o dediyin 4 partiya, o avtobusa minan partiyalar 58-60 partiya, onlardan söhbət getmir. O 4 partiyanın missiyası da onların borcudur. Onlar bir yerdə otursalar, bir yerdə otursalar və o mesajı versələr bu cəmiyyətə ki, artıq biz bir yerdəyik, onda o cəmiyyət, sadəcə olaraq bu cəmiyyət inanmır ki, bu hakimiyyəti devirə bilsin. Bu hakimiyyətin devrilməsində onlarda inam, onda əmələ gələcək ki, o dörd partiya bir yerdə otura bilsin. Müzakirə aparsın və öz fəaliyyətlərini eyni istiqamətdə koordinə eləsinlər. Bu olandan sonra artıq o Azərbaycan cəmiyyəti o dörd partiyanın ətrafında onların çağırışlarına qulaq asacaqlar və bu hakimiyyətin devrilməsi o qədər də çətin olmayacaq. Bu hakimiyyət o qədər güclü deyil. Sadəcə olaraq biz birləşə bilmirik. Bizim ego daxilimizdən gələn o egoizmdəndimi, ya başqa şeylərdəndimi, nədirsə, biz bunu eləyə bilmirik, ona görə də bu gündədir. Biz bunu eləməliyik, buna məcburum. Mən sadəcə olaraq o partiyalara ayrılarımı demirəm, ayrılarımı demək fikrim də yoxdur. AXCP-dir, Milli Şuradır. Müsavat Partiyasıdır, ADR Partiyasıdır, Vətən İnşaq Partiyasıdır. Bu dörd partiya bir yerdə oturmağı bacarmalıdır. Bacarmırsa günah özlərindədir. Bacarmırsa hətta deyərdim ki, bəlkə də bu hakimiyyət bizə az edir, hələ prezident artıq eləməlidir, düz edir. Biz bunu bacarmalıyıq. Nə qədər ki bacarmırıq, belə pis ölkədə pis gündə olacaq, bizim elə günümüz olacaq, belə mətbuat konferansları keçirəcəyik və belə əlaçsız bir duruma düşəcək cəmiyyət, Azərbaycan cəmiyyət. Amma bir şey deyim, istər istəməz, hər şeyin bir vaxtı var, hər şeyin bir zamanı var. Bu hakimiyyət hesab eləməsin ki, bu oyunları çıxardır, namizəd bəy qeyd elədi o məsələni, ki, biraz ömrünü uzatsın, filan eləsin. Bu qismən, müəyyən müddət uzada bilər, bu daim olmayacaq. Və xanımlardan, burada əyləşən xanımların hamısından üzr istəyirəm. Bunların bir çox dırnaq arası uğurlu bir kadrları vardı. Tağ Əhmədov deyirəm, metro. O bir ifadə işlətmişdi İsa'da. Çox üzr istəyirəm, hamımızdan çox üzr istəyirəm. Bu burcutma məsələsi. O Tağ Əhmədovun dediyindən eləməsinlər. Ney nəsələrdə, nə iş görsələrdə Azərbaycanda demokratik cəmiyyət qurulacaq. Və biz onu quracaq. İstər istəməz biz o cəmiyyəti quracaq və o zaman bunlar üçün daha pis olacaq. Yaxşı olar ki, təbii ki, bunlar eşidəsi deyirlər, amma yaxşı olar ki, biraz ağırlarını başlarına yıxsınlar. Bugün özlərini güclü hesab edirlər, bizdən güclü hesab edirlər, əllərində hakimiyyət rıçaqları var. O rıçaqlardan istifadə edirlər, su istifadə edirlər. Amma bu həmişə olmayacaq. Sabah öz vəziyyətləri pis olacaq. Əl-Əliyevin yerinə düşəndə onda ağılları başlarına gələcək. Onun yerinə düşməmiş ağılları başlarına gəlməlidir. Mən birbaşa həm də ADR partiyasını təmsil edirəm. ADR partiyası da bu məsələdə müzakirə olunub, ümumiyyətlə Əl-Əliyevin. Siyasi məhbusların məsələsi, müzakirə olunub o cümlədən Əl-Əliyevin məsələsi bizim mövqeyimizdir. Əl-Əliyevə azadlıq tələb edirik. Partiya olaraq azadlıq tələb edirik. Əl-Əliyevin
hüquqlarının müdafiə komitəsinin üzvü kimi də azadlıq tələb eləyirəm bu hakimiyyətdən. Bu hakimiyyət ağlını başına yığmalıdır və bu söz azadlığına görə, insanların öz fikrinə görə, öz dünya görüşünü ishar elədiyinə görə repressiyalardan və işkəncələrdən çəkinməlidir. Buna son qoymalıdır. Biz hakimiyyətə bir daha çağırış yox, xəbərdarlıq eləyirik müdafiə komitəsinin üzvü kimi və siyasi qurumların nümayəndələri kimi ki, bu repressiya və işkəncələrdən əl götürsün, əl çəksin və insanları, Azərbaycan insanını azad bıraxsın. Bəsdirin, bu insanların canını boğazına yığdınız. Sizi bu insanlar ayağının altına salanda yalvarasınız, onda artıq geç olacaq. Təşəkkür edirəm, mən çox şey deyə bilərdim, biraz da geniş danışdım. Üzür istəyirəm, biraz artıq. Sağ olun, Əsət Hanım. Bəzi çıxışlarınıza təbii ki, dəyərli fikirlər oldu və bu fikirlər də aydın məsələ. Fəaliyyətində, həm də bütünlükdə siyasi proseslər gelişimində müəyyən istiqamətlərdə fəaliyyətimizdə öz əksini yəqin ki, tövsiyələriniz tapar. Minnətdarıq sizə. Sözü Ümumi Tərəkkiyatının sədri, son Ümumi Tərəkkiyatının sədri Ramin Bəyə verir. Ramin Əliyev. Buyurun Ramin Bəyə. Hər birinizi salamlayıram. Öz növbəmdə bildirmək istəyirəm ki, Əli Vüsət bəy qeyd elədiyi kimi birləşmə zamanıdır. Durub nə isə gözləməyə ehtiyac yoxdur. Biz də gənclər olaraq bu məsələdə çox ciddi hazırlaşmışıq, işlər görürük. Yəni, ana müxalifət partiyaları durub nə isə gözləməməlidir. Əlavələrə bir daha heç kəlmə də mən əlavə eləmək istəyirəm. Yəni, bu günləri şəxsi ev olaraq gerçəkdən kənara qoymaq lazımdır. Tanınmış şəxslər, siyasi, ictimai siyasi xadimlər bir araya gəlməlidir. Həqiqətən. Yəni, biz uçuruma gedirik, yox, uçurumdan düşürük. Yəni, uçurum, artıq uçurum vəziyyətidir. Azərbaycanda hüquq sistemi dəfn olunmayıb, yandırılıb kül olub. Yəni, heç yerini də bilmirik. Dəfn olsa, yenə yerini bilərdik. Bizə dünənləri mətbuat xidmətimiz bəyanat yaydı, Əli Əliyevin həbsindən bağlı. Qəti şəkildə həbsdən azadlığını tələb edirik və bəyanatda qeyd eləmişik ki, Əli Əliyevin timsalında digər siyasi partiya və ictimai fəallara atılacaq bundan sonraki addımlar artıq Azərbaycanda inqilabi proseslərin yetişməsinə zəmin yaradır. Hakimiyyət özü bilərəkdən və yaxud bilməyərəkdən bunu edir. Amma edir. Azərbaycan hakimiyyəti bir şey anlamalıdır ki, zülm çox sona, axıra qədər gedə bilməz. Bir yerdə bu nöqtələnəcək. Artıq xalq həm sosial vəziyyətdə bu acınacaqlı duruma görə həm situasiya yetişib, həm də siyasi baxımdan liderlər bir-bir ayrılıqda həbs olunub, təzidlərə məruz olunub, sınırlar xalq özü deyir ki, liderlərin siyasi olması elə xalqa qarşı olan tərbiyəsizliyidir. Bunun da bir yolu var, qeyd elədiyim kimi, yalnız birlik. Ədalət birlikdən doğacaq. İnanıram ki, birləşəcək çox qısa zamanda. Diqqətinizə görə təşəkkür. Sağ olun, minnətdaram, çox sağ olun. Təşəkkür edirəm media işçilərinə, gələn qonaqlarına təşəkkür edirəm. Vaxt ayırdınız, gəldiniz, təşəkkür edirəm. Sizə çox xahiş edirəm ki, mümkün qədər bu mövzunu ictimailəşdirəsiniz. Kiminsə sualım yoxdursa, bağlayın. Sağ olun. Sağ olun. Sağ olun.